Abşeron rayonu Hökməli qəsəbəsinin sakinləri zibillikdən şikayət edir. Əraziyə zibil konteynerlərinin qoyulmasını, təmizliyə mütəmadi nəzarət olunmasını istəyən sakinlərlə Könül Ərşadlı görüşüb. Biz nə gecə burada yaşaya bilmirik. Uşaqlar çıxıb oynaya bilmirik. İyidən, qorxdan, nə qədər leş var, tökürlər bura. Burada yaşaya bilmirik. Məişət tullantıları, antisanitar şəraitin, üfunət qoxusunun hökm sürdüyü ərazi Abşeron rayonu Hökməli qəsəbəsidir. Uzun illərdir Koroğlu küçəsi döngə 2-də şahlıq edən mikrobların, bakteriyaların, müxtəlif xəstəliklərin mənbəyinə çevrilən mühit buradakıların halını dözülməz edir. Gecəsi, gündüzü, yayı, qışı üfunət qoxusundan burun dirəkləri sızıldayan sakinlərin havasını körləyən digər böyük problem isə kanalizasiyadır. İmumi Hökməli qəsəbəsini nəhat etdiyi kanalizasiya xəttinin ana borusunun bu hissəyə açılması antisanitar vəziyyəti daha da kəskinləşdirir. Təqribən 100 metrlik məsafədə üstü açıq axan çirkab suların önünü kəsən məişət tullantıları isə əsil əzaba dönür. Bütün kəndində zibil varsa gətirirlər bura gecə ilə, maşınla, araba ilə, gecə ilə atırlar. Zibil tökülür o turbanın ağzına, bir neçə dəfələrlə qazıtdırmışıq buranı. Ekskavator gətirib qazıtdırmışıq, o turbanın ağzını təmizlətdirmişik. Yoxsa mümkün deyil. Cəmaatın evindən çıxır kanalizasiyadan zir zibili. Kanalizasiyanın qabağı tutulur. 2 aydan, 3 aydan bir də yağış yağanda kanalizasiya qaynayır evlərdən. Birinci növbədə mənim evimdə qaynayıb. Qəsəbəyə kanalizasiya xətti təxminən 10 il əvvəl çəkilib. Lakin işin tam başa çatdırılmaması hazırki duruma səbəb olub. O zamandan yarımçıq çəkilən ana borudan tullantılar dərə boyu axıdılır. Kanalizasiyanın üstü o vaxtdan açıqdı. Bir dənə boru vardı o vaxtda. Onu da elə atdılar, gətirib qabağına qoyublar. Ondan sonra da kimsə onu dabavka eləyə bilmədi yəni. Artıra bilmədi. Qaldı elə. Orada 100 metre məsafə var. Boru atılsa, üstü bağlansa, fiso kanalizasiya düzələcək. Birləşmə də ki, deyə orada zabor var. O zabordan o tərəfə çəkilib. Orada ev tikiblər, oralar çəkiblər. Ana boruya gedib birləşir orada. Yəni bir dənə açıq qalan bir 100 metre məsafədir. Məişət tullantıları qəsəbə sakinlərinin gediş-gəlişinə xidmət edən yolun üzərində qalaqlanıb. Bu yol xüsusən yağışlı havalarda daha da keçilməz olur. Belə ki, palçığın ziblə qarışması yoldan istifadəni gəlizləşdirir. Sakinlər bildirir ki, dəfələrlə öz hesablarına ərazinin yığışdırılmasına nail olublar. Lakin burada tullantılar üçün nəzərdə tutulan konteynerlərin olmaması ərazini yenidən əvvəlki görkəmə qaytarıb. Bu məktəbimiz bizim üzü yuxarıda yerləşir. 200-300 metr yuxarıda. Bütün bu kəndin uşaqları bu yoldan keçirlər. Yağışlı havada bir az yağış yağan kimi buradan keçmək mümkün deyil. Burada ərazidə nə zibil qutuları var, gördüyünüz kimi nə boçqa var, nə zibili bir yerə atma var. Burada ancaq belədir ki, zibili gətirib leş atırlar bura. Yayda da burada oturmaq olmur. Tüstü yandırırlar, uşaq 2-3 dəfə yıxılıb kanalizasiya borusunun qabağına. Hökməli qəsəbə sakinləri zibillik və ifunətin, antisanitar şəraitin yaratdığı problemlərin nə zaman bitəcəyindən bixəbərdilər. Biz də onların suallarına cavab tapmaq üçün Abşeron rayonu Hökməli qəsəbəsinin bələdiyyə sədri Ramil Orucovla əlaqə saxladıq. Bələdiyyə sədri bildirdi ki, bu ərazidə kanalizasiya boruları qustar üsulla çəkilib. Ərazinin zibillənməsində isə sakinlərin də rolunun az olmadığı deyildi. Qəsəbədə çəkiliş apardığınız ərazi ilə bağlı onu bildirim ki, həmin ərazi qəsəbənin qurum sularının axıdılması üçün nəzərdə tutulub, məişət tullantılarının atılması üçün deyil. Odur ki, bu günləri xoşa gəlməz orada mövcud vəziyyətin yaranmasının da əsas səbəbkarı təəssüflər olsun ki, ətrafda yaşayan sakinlərin özləridir. Çünki biz sakinlərlə dəfələrlə görüşlərdə, qəbullarda izah olunub ki, qəsəbədə fəaliyyət göstərən yaşayış ünvanına məişət tullantısının daşınması xidmətindən istifadə etsinlər. Təəssüflər olsun ki, bu xidmətdən orada yaşayan bəzi sakinlər yayındığı üçün orada o xoşa gəlməz mənzərə ilə biz bu günləri rastlaşırıq. Sözü gedən mövcud olan problemi də günü sabahdan tərəfimizdən oradakı məsələnin həlli istiqamətində də işlər görüləcək. Vədlər verildi, qaldı vədə əməl. Düşünürük ki, Hökməli qəsəbə sakinləri tezliklə verilən sözün hökmünə şahid olacaq. Sözü söz kəsər deyirlər. Bu dəfəki kəsilən sözə isə verilən sözün səbəb olacağına ümid edirik.